Danışıyorum, nə danışmaq istəyirəm? Aa, bu görsən yenə qışqıra-qışqıra danışır. Biraz normal danışdı. Ay, kişi, mən səninlə normal danışsam, sənin ipin əldən gedəsən, qudurarsan. Mən böyük qardaşam. Sənə yol göstərməliyəm. Başa düşsən, pərdə olmalıdır arada. Başa düşsən, istəyir amma pərdə götürürsən də bir yaxın kimi, dost kimi söhbət eləyək də. Dost kimi, nə? Pərdə götürüldü aradan. Deyəlim ki, pərdəni mən səndən götürdüm. Bax, dost kimi danışam sən bir. Görüm sən nə isə. Bax, pərdəni götürdüm aradan. Hə. Dur gedək bir gəlcan çək, ay süləy. Ay yazı. Sən üçün doluymuş ki, sən üçün doluymuş ki, uğraş. Sən səmimiyyəti, dostluğu, qardaşlığı vurmaqla ölçürsən, hə? Uğraş, vurmaqla ölçürsən onu. Dırmın.